Salam, mənim necəsiz? Salam Rəşad, sən necəsən? Çox sağ ol, mən də yaxşıyam. Nəsə biraz bu gün yorğun görünürsüz. Hə, <laughs> bu gün inanırsan, 80-ə yaxın insanla danışmışam. Həmşəhri kimi təbliğat gedir. İngilis dilini öyrənməsi barədə çalışıram, daha çox insana məlumat verim. Bu gün bir dostum gəlməyəndən görüşməyə. Hı. Deməli, dərsə getmişəm, mən xeyli gülmüşəm bunu dediyi şeydə. Dərsə gedmişəm. Buna deyə bilər ki, gəl rəs bizim kursa, sənə 40 günə ingilis öyrədəcəyik. <laughs> ə bu da sevinə-sevinə gəlib ki, bəs axırda mən xaricə gedəcəyəm ki, plan qurduq ki, mən o gedəcəm falan yerdə işləyəcəm xaricdə. <laughs> bir pidə işə çıxıb. Hə, artıq bu planın qurdu, gələcəyə bağlı ki, ha, 40 gün ingilis öyrənirəm, sonra gedirəm mən Amerikaya. Rəşad, mən sənə bir dənə saldıram. Ba, sən indi birinci dəfə hətta belə bir şey gördün də. Nəcə suratı o yadısan da bilirsiniz də adamlar rahat yola tez qatsılar. Yəni deyəndə ki, məsələn, siz illər deyirsiz ki, bəs 2 il vaxt lazımdır ortalamada birinci sıraya öyrənmək üçün. İndi nə demək istəyirəm uşağ? Təsəvvürin sənin də bu gün birinci dəfədir də gəldin. Mən hər gün deyirəm 100 nəfər yazır, səs atır, soruşur. Hətta dalaşırlar, nə bilmə, yəni mən hesab edirəm ki təbliğat aparırıq. İnşallah bunun faydası amma çox oluşar deyirəm. Amma bir şey edin. maraqlı gəlir də. Hə, Məsələn biz artıq 2017-dən ki biz videolar çəkirik. İndi o vaxtlardan başlamışıqdır artıq 5 ildən çox. Ha, bu səhifə amma 2019-dan. Hə, bu səhifə ümumiyyətlə YouTube-dan YouTube-da başlamaşıdır ilk əvvəl 2017-dən. 5 il götürək. 5 ildi biz danışırıq, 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 danışırıq. Yüzlərlə videolar çəkmişik amma adamlar Yenə də inanırlar ki, 40 günə deyən kimi qaçırlar ora. Mən sənə bir şey deyim də hər halda bütün videolarımda yanadasan da. Əslində iki-iki qrup insanlar var da. Biri bir qrupu dinleyir. Çox əm, çox az demək istəmirəm, amma um, kifayət qədər çox alıb. Amma o, o biri qrupu əslində o demək deyil, onlar ə, hesab edirlər ki, mən düz demirəm. Yo, onlar onlar da başa düşürməyə düz deyirəm. Amma o psixoloji məqamlar da sən bayaq dediyin insanlar rahata qaçır. Bu insan ona görə mən həmişə deyirəm ki, onlarda. Yəni ingilis dili öyrənəcək, so problem deyil. Metod tərəfi okey, əla. Birinci zehniyyəti dəyişmək lazımdır. Məsəncə 40 gün deyirsən. Yəni indi normal məntiq yəni tələb edir ki, yəni ən azı soruşasan da, yəni bu necə olur? Təsəvvürə bunu soruşmayan insanda. Yəni məncə ciddi şəkildə <laughs> yəni özünü sorğu-sual eləməlidir da 40 gündən getmir ha söhbət Rəşadın 3 ay 40 gün nə bilim 1 aya 1 səviyyə. Belə sağ ol ağyarı onsuz səyfiyəki müəllim 3 ay ingiliscə öyrədirsiniz də. Siz də müəllim. 3 ay ingiliscə <laughs> öyrədirirsiniz. Mən siz də öyrədirsiz belə. Belə <laughs> bala. Öyrədə bilirsiz e, yoxsa yox? E, <laughs> Örətməyə e, bir şey deymişsən biz eşid öyrətmirik. Düzdür, insan heç nə öyrətmir də. Yəni bu öyrədirsən, fizika, riyaziyyat falan müəllim çıxır. Dil etməcək, öyrətmir də. Gəlin özümüzü Allahatmıyaq. Hələ-hələ bu 3 aya qalsa, deyr məlim sən lir də Rəşad. Qutar. O dostuna deyirsən ki, məm səhifəmizdir. İzliyir, amma yəqin ki onun üçün artıq iki ilə eşdənansız əmponla beləyib çıxıbdı, bilmirəm. <laughs> hə, Bəzən məndə belə danışan bir nəfər var idi. Məsələn bir, şey bir xanım idi. Ə baba belə də yazırdar mən deyim. Ee, deyir ki, mən sizin səhifənizi e, 2019-a falan görmüşdüm çəkiləndə. Bir xeyil deyir baxdım sizə. E, o vaxt da mən storybookları geniş təbliğət edirdim ki, yəni ondan dinliyim, əldə olan ən yaxşısı budur. Sonra deyir bir müddətdən sonra gördüm ki, bir iş, işlətdim deyir storybookları. Gördüm yox effekt vermir, getdim deyir başladım kurslara. Dedim, stop. Yəni nə qədər işlətdim dedim, pisə məndədir. <laughs> 40 gün. Yəni adam 40 gün işdi, təbii ki deyirəm heç qışda heç iş, iş səlam deyir, səvir dinləmən falan işəfilir, amma danışıqdadır. Deyir, Tramp insafın olsun da. Yəni sonra dinləyir nədin, deyirəm Deyirə, ondan sonra yəni gəzmədiyim kurs qalmadı. E, Təzədən fikirdən sonra məni fall edib o günləri videoya ilə danışdım Elə xanım özü ilə. İndi yəni, bu yaxınlarda paket alacam, e, amma bu Allah dəfə. Bu qızla bu tərəf elə hər gün canlı sətdinlə səyidir, heç ehtiyac yox idi. Heç paket almasa da olardı məndə. Yəni belə deyək ki, sən dinmişsən yəni, 3 il dinləsə Sən, öz, sən özün Rəşad bir balaca öz deyə bilərsən də öz xatir. Sən prinsip olaraq yəni universitetə getməmisən, oxumamısan da, yəni amma bu cür bax bu yerə gəlmişdən yoldaşdır. Bax bu möhtəşəm videoları Rəşad hazırlayır. Universitetə toxunmuyor, diploma da yoxdur. Amma səni görsəm də yaxşı də deyə bilərəm də mən ingiliscə necə İngilisli, inkişaf etdirmişəm özümə. Mən ilk evvellər başlayanda artıq video montaj öyrənmək, özümdə bu marağı hiss edəndə ki, mənim video montajı, video çəkməyə marağım var. Başlırdım videolara baxmağa. İlk öyrəndiyim ingilis söz bəlkə o olub, tutorial olurdu. Hə, hə, ancaq YouTube-da yazırdım. Hər gün bəlkə 2 saat, 3 saat, 4 saat, 5 saat çox xoşum gəlirdi çünki o dərslərə baxmaqdan. O, ancaq çox vaxtımı ayırırdım. Yəni sırf ingilis öyrənmək üçün yox, həmişə onu o məqsəddən eləmirdim Ay, də. Sadəcə video dərslə baxırdım, o səsi də eşidirdim, background-a. Sadəcə onun elədikləri ilə danışdığı sözləri artıq mən beynimdə tuturdum. Hə, ki, eyni o balaca uşaqlar multfilmə baxırlar, eylən, eylən, e, görürlər, eylən. eşidirlər. Yavaş-yavaş artıq mən bir dəfə, 2 dəfə eyni şey işləyəndə ansa bilirdim ki, hə, bu bunu deyəndə bunu əldə etdim. Məsələn, bu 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 proses baş verdi. Yavaş-yavaş belə-belə artıq məndə indi istəyir. Hətta oğla da inkişaf elətdirmisən ki, bu günləri mən ingiliscə videolar çəkirəm. Baxın, yoldaşlar, hə. hamısı rəşad. Məndən bir kəlmə soruşmadan, bir kəlmə soruşmadan, ya normal şəkildə bilir ki, adı nədir, hə. nə, nə qoyacaq, harda nə qoyacaq, rahat şəkildə edir. Görürsüz? İndi bəzən onlarda baxdığım dərslər Hindistanlılar olardı. <laughs> <laughs> Çoxdan <Çəkdən> iyi çəkirdi, məncə. Deyək Hindistanlılara qulağasına. Nə no. var? Not. Başqa sən dediyim mənə səni xatırlatdı. Mən o 2013-cü ildə mən Qafqazda oxurdum o vaxtda. Biz çoxlu oxurduq, amma danışa bilmirdiksə. Işte. Bax mən məs bu yolla, elə indi deyəcəklər şo, yəni o da bilirəm bu yolla. Mən o vaxt xoşum gəlirdi. Məsələn bu dini və ateistlərin debatları mm -hmm. olurdu. Çox xoşuma gəlirdi. Dax, oturum baxıb elmi debatlar idi da əşəri səsin başa düşmürdü amma inansa o qədər qulaq asmışdım ki də sonra belə oldu ki o, o orada YouTube-da baxdılar m Londonda gördüm canlı çəkildə bax el elə ilə Rəşanın dedi yadıma gəldi yəni uşaqlar da dizici filmləri onlar sevirlər. Mən həmişə deyirəm ki, uşaqlar niyə tez öyrənirlər? Analarının ağlı. Çünki analarının ağlarını qulağına oturdulur, demirlər ki, ana bu nə şəkilçidir, o nə qrammatikadır. Onlar yaşayırlar mənasını. O qədər dinləyirlər ki, hə bir nöqtədən sonra artıq şur altına dönüşür. Dost dostuna da de, yəni onsuz da 40 günə dil öyrənməsi deyil. Yəni onsuz da Bir günlər mənə şey demişəm, yəni bir günləri mənə yox, amma bu self-study hamının işə düşəcək. Yəni başqa yol yoxdur. Səhv yəmisən, başqa tipli suallara gəlin. Siz də mə arada mən suallardan bir az səsləndirin burda, həm izləyicilər biraz xəbərdar olsun, biraz da bəlkə gülərik oh. ortadan. Məsəl suallar, digər ki, müəllim deyirlər, nə elmlərdə bir müəllim var, onun bütün tələbələri universitetə gedir. Elmlərində, inkiyerində də da <laughs> müəllim. Ə e, necə olar verə? Çox həmin müəllimin bütün tələbələri universitetə gedir. Nəticənamə ingilis dilində danışa bilirlər, yoxsa yox? Rəşad, elmlər lazım deyil. Mən sən Sumqayıtda nə qədər müəllim göstərərəm ki, o müəllimlərin tələbələri universitetə girirlər. Amma gəl bir şeyə baxdı. Bu universitetə girmək, universitetə girərkən nə imtahanı verilir? İngilis dili. İngilis dili deyil axı. 25 dən e, testdən 25 dən testdən sonra necə Əminallah, görəsən indi nə baş verir? Mən özüm də 23, indi sən o vaxtı verməmisən, mən 25-i 22 yazmışdım. Bu gün uşaqlar maşallah, onlar da Azərbaycan tələbələri test yazmaqda mahirdilər. Çünki indi niyə bilər? Onu öyrədirlər. E, yəni kiminsə tələbəsi universitetə daxil olmaqla o müəllim bu bilsə nə deyir, ələcədir. Bax, eyni misaldır da, o günləri podkastın birində dedimmi? Yox, demədim bunu. Canlı yərində dedim deyəsən. Tələbənin biri mənə yazıb, günorta saatlarına danışmışıq. Dəsə razılaşdıq, Orxan məsələn paket alacağam falan filan, hətta kart nömrəsini falan da aldı. Axşam mənə yazdı ki, mənim atam deyir ki, yox, get qursa. Türəm necə yəni? Niyə deyir o atam deyir, ki, yox, sinif olmadan necə dil öyrənər? Yəni bizim ev köhnə bu zehniyyət məndən günahlandırmaq istəmirəm amma ya yəni, biraz rasionaldır baxmaq lazımdır. Bu günləri o elmlərdə o müəllim var, Ayraşad. Məsələn əmin eləyim ki, o özüncə danışanmır normal. Ba həmin eləyirəm səni. 100% deyirəm. Həmişə mən bunu deyirəm ki, kurslarda olan müəllimlərin zətn 90% normal şəkildə danışa bilmirlər. Hə o da yəqin o müəllimlərdəndir. Mən bir də belə bir şey var. İndi çox bu son zamanlar çox qabağa çıxır. Shuralt dil öyrənmə, ə, nə bilim. Shuralt, Shuralt. Kəsən birini gördüm, yazmışdı ki, bəs 500 dollara proqram alıbdı, qoyur qulağına səsi dinliyir, e, müəyyən müddət sonra artıq səlis ingiliscə danışır. Shuralt təhsilə öyrənənlər yox, Shuralt pul qazananlar da var, Shuralt Ferrari alanlar da var. <laughs> bu günləri Azərbaycanda təlim bazlıq yayılıb. Tez-tez məni atırlar momentr səhifəsindəki. Adam var deyə Shuralt hələ 3 də 3 dil eyni vaxtda də. Yə, amma yenə deyirəm bax hardadılar onlar? Kimdi? Yəni çıxsın bax bizim kim bir dənə video çəksin, bilər ki bu adam şuraldı. Gördün ki bunlar hamısı mifdi. Obişisullar misaludaki ona oxşar məndə də bir misal olmuşdu. Bir təxmini bir il yarım bundan əvvəl bir yoldaş məyazıxorxan müəllim bir dəqiqə proqram almışam. Deyirəm nədir proqram? Deyir ki, elə təxminə o civarlardaydı. Ödəniş elib Rəşad. Deməli proqram nədir? Proqram odur ki, səni də təklif edə bilər. Yerə gəlmişəm. Sən axşam yatanda işləri gördüm. Qor sam qulağıba qəşə. Yat, narahat olma. Ola orada getsin özün üçün aydındır. Deyir narahat olma. Bir ilə bir 6 aydan sonra dilincisi danışacaqsan. Ya bu real adam da. Yalnız indi sən dediyin də ona oxşar. Ona oxşardır yəni. Yə, eynən. Bu inanırlar olar, məsələn, inanırlar bu verilə. Başqa bir şeyə bilmədən inanır. İndi mən istəmirəm bu. Yə, həmin müəllimlər deməsən, Turun Ağrəsli müəllimlərin səhifəsində baxanda kommentlərdən görünür ki, ya xeyli adam inanır bu, bu müəllimlərə. Plus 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 Bə. qoyanlar var. Ya, yəni ki, bizdə e, bir az poliqlot trendi var bu dəqiqə, dünyada da var o. Bir dəfə bir xanım mən yazır ki, Orxan müəllim mən, mən Rusiyalı bir poliqlotdur, onu dinləyirəm, falandır, filandır. Deyirəm adı nədir? Adını dedi, girdim şərhə baxıram. Birə bu, bunun bir ingilis dilində çıxışı mənə göstərə bilərsə 10 dəqiqə. Adam heç vaxt fikir verməyib, əy e, Rəşad. Yəni inanıb, özləri qəşəng danışsınlar, onlar natiq olardı. Getdi xanım, 1 saat, 2 saat, 3 saatdan sonra mənə yazıp ki, bunu deyir tapa bilmədim onun İngilisə daxil deyirəm, görürsüz? Poliglot falan fla bula cəmat bir dənə deyir. Poliglot olur, ya, mən onu istisna -ist eləmirəm. Bu gün dünya halısının bir neçə faizi bəri onlar xüsusi istedadlı, fitri istedadlı insanlardır. Sonradan da bilincə dil öyrənmək olurlar. Mən razıyam. Amma bu dil öyrənməyə də çox bəsit baxmaq olmaz axı. Və hə, əgər bəsit olsaydı Rəşad bu günlər bu qədər kurslara gedən insanlar niyə ona rəğmən öyrənmirlər? Bir sual versinlər düzdür. Hər kəs də kimə də baxsan zətn kursdan bir şikayəti var. Hər kəsin yəni fərqli-fərqli, fərqli-fərqli. Amma yavaş-yavaş təkcələri amma eynidir. Təkcə öyrənə bilirlər də görürsən. Misalçı, mən həqiqətən Sumqayıtda özüm illərlə kursda olduqda, yəni bir şey olmasa indi... bir olar kimsə, kimsə bir nəfər çıxıb deyə ki, mən özüm 6 ay, 1 il çalışdım, self-study elədim, nəticədə ingilis dili öyrənə bilmədim. Ə? Bir belə Yo, bir adam çıxar, elə deyim. bir adam qabağımıza çıxmayır. Məncə heç kim qəmana çıxmır. Self-study amma düzgün metodan işləmə şərti ilədir. Yəni misal üçün deyək, bax bir adam Götürəkdə Iı, düzgün materialla yenə təkrarlayram ki, yəni self study deyəndə bu cəb inglish faylı açıb self study eləməkdən söhbət getmir, əsajım. Deyək ki, mənim paketimlə və yaxud da ki, bir düzgün paketlə işləyən insan mümkün deyirsəns il yarım istəyəsən, dinləyəsən gündə danışasan falan, sonra deyəsən ki, mən dincə istə alınmadım. Mümkün deyillər araşat. Yəni 1 il yarım ingilis dilini öyrənən insan, bəs salam o o mədəniyyətə girir oca necə deyirlər. YouTube-una, Çin olarına, xaricə gedir. Yəni bu 100% belədir. Amma 1 il qrammatika öyrənən insan 10 ildə qrammatika istəsə eyni vəziyyətdə olacaq. Məsələn biz həmişə danışırıqsa, deyirik ki, köhnə videolara çox vurğulanırsınız bunu. 1 leveli qurtarmaq üçün 200 saat lazımdır. Mən demirəm ki, məhz o saatlar deyir ki, məsəl üçün də 2 saat lazımdırsa, mən gündə 1 saat işləsəm 20 günə qətərəm. Qurtara bilərəm yoxsa yemincindir yoxsa yox? Kəbi kim mümkün deyil də. Yəni bu bu adam bu sözü deyən adam 100% beynini işlətmə prinsipindən xəbəri yoxdur. Adətən nə olur? Başlayır 3 gündən sonra bütün resurslarını xərcləyir, beyin yorulur və salam. Bəlkə biz də deyək mümkündür. Bir də kart hesabımızı burada ə göstərək. Ə <laughs> arada alınacaq. <laughs> <laughs> bir aydan daha da qabağa gəlir. <laughs> İngilə deyə bilərik belə. Mən düşünürəm ki, Rəşad, bə, belə bir məsələ var da. Bu gün indi mən həqiqətləri deyirəm də. İndi kimsə bəlkə baxar, məndən deyər, özünüzü tərifli sıfırım. Amma mən həqiqətən həqiqətləri deyirəm. 2 ildən aşağı mən heç vaxt deməmişəm dil öyrənmə olar. Amma baxıram ki, yəni qiymət verən insanlarda kifayət qədərdir də. Yəni, bu səhifə böyük. Özün görsən Rəşad, hmm. günə nə qədər mesaj gəlir mənə. Yəni yüzlərlə mesajlar gəlir də. Fikirləşirəm ki, onu bir ay desək Rəşad. Gör indi indi mənə bəzən çatır ki, ha, bu o prestigli müəllimlər, bahalı müəllimlər nəyə görə prestijli həyat yaşayırlar? Çünki bir bir insandan ə, bir ay ərzində açıq deyim də, rəqəmlə istəsən deyimsən. Yəni bir ay 400-500 manat bir ay. Onu biz də alırıq. Mən 2 ilə alıram onu Rəşad. Bir ay 500 manat, maşallah. Yəni Allah bərəkət versin. Bəzi müəllimlər deyirlər ki, universiteti qutarandan sonra dil öyrənmək mümkün deyil. Bu yaxtd bunun üçün xüsusi bir bacarıq lazımdır. İstədə Tomasan kimi öyrənəsən dili. Görsər Rəşad özünü öyrənə, Köser, e, öyrənə cüm... bilər yoxsa necə? Cümlənin başlığına desən ki, bəzi, bəzi, bəzi <gülüyor> kimdir. <gülüyor> Məsələn, self-studied yana deyirlər ki, Orxan dedi. Çünki unvanı <laughs> bəllidir də. Amma o kimdir, o bəzi. Mənim həmişə şey deyirəm kimdir, bəzi. O gün Nərbixan xanım mənə dedi ki, e, mən e, təcili xarici getməliyəm təcili. Bəs mənə bir ay öyrənmək lazımdır. Gedim xanım, sizin təcili harasa getməyiniz o anlama gəlmir ki, dili də təcili öyrənmək olar. Əgər belə lazım idisə, 2 il öncə başlayardınız. Aydındır. O cür o bəzi elə məncə sualın cavabı burda bəs eləyər bəzi. O, o bəziləri əgər ünvanı bəllidirsə hamısı mifdir. Təcrübəmdə 50 yaşında insan 2 il yarım ingilis dili öyrənib. Şəxsən təcrübəmdə paket sistemdə işləyirəm mən. Hətta son neçə gün öncə danışdığınız xanımların biri və hal 50 yaşın üstündə idi. Xarici getmək hə, istəyir. Sizə heç inanmadınız Bə... ki, bu yaşlı Bə... cavan hiss hə, edə biləcə onu. Hə, sən, amma hə, görəndə danışanda görürük ki, e, yaşlı bir xanımdır. Oldu, hə, hə, hə. işləyir maşallah da qiymətləndirirəm mən həqiqətən xüsusilə o məsələn 35 yaşından yuxarı insanlar. Məndə çoxdur belələr, yəni az deyil çox vaxt qədər belə insanlar var. Özdə mən sənə bir şey deyim, mən zöv qəlləm onları işdəndə yəni. bilsə niyə görə? Çünki onlar yetişkən insandılar. Ha də sən bu günərlə tələbələrdə, tələbəyə deyəndə biraz tənbəlliklər çoxdur, bəs müəllim dedilər, falan kəs hikayə öyrədir. İndi düzdür, onlar da anlayacaqlar zamanla, təcrübələrlə. Yəni bu insanlar artıq keçiblər axı o kursları falan. Hə, deyirəm okey mənim. Yəni bir şey var ki, bəs bəzi adamlar var ki, onlar kimin kimsə baxıb həvəsdənirlər. İngilis öyrənmək istəyirlər, ona görə tez buraxırlar indi. Yəni. Hə yaxşı şey toxundu, əslində. Bu biləsən nədir? Düzdür, Azərbaycanlı bu günlərdə ən azı Instagramda bu səlicingilisə danışan barmaq alacaq adam var da, görə etiraf eləyə. Amma eyni də sən dedin kimi bəzən misləkən, baxırlar ki, flankəs 15 yaşınca gözəl ingilisə danışır da. E, özü də burada maraqlı məqam. O əgər müəllimdirsə, qayıdır dedir ki, hə, belə ingilisə danışmaq istəsə 3 ay əməsə öyrədirəm. Ha özündən soruşsan onu 3 ay əməm sən axı. Ən aşağısı 7-8 insanın vaxtın ki ən şəxsi beşirin gedib. Mən özümdən bilirəm Bən bunu. Bəs yaxşı, yaxşı ingilis dili olan müəllimlər, yəni bunun nə qədər uzun vaxt aldığını bilən müəllimlər niyə görə tələbələri belə aldadırlar rahatlıqla? Bu barədə məsən danışmışam. Ya belə deyək də. Mən e, biraz istəmirəm. Aldatmaq biraz sərtdir. -sər. Amma hal olsun mən özümdə bunu. O, yəni bu nəticə etibarı ilə yəni. aldadırlar da. Birisən niyə görə mən sən deyim. Bax, həm mənim qədər səbirli olmur. Çünki fikirləşir ki, mən əgər düşsəm ki, bir insana iki ilə mənim tələbəm olmayacaq o qaçıb çıxıb gedəcək, düzdür? Yəni indi keyf eldir, sinifində 20-30 nəfər var bir dənə şeydə bir qrupuna. Bayaq dedikdə, yəni çağılın da qismət qazanır. Nəticə nə olacaq onun vecinə deyil. Yəni o desə ki, əgər 2 ilə hazırlayım, inanc ordadır. Əgər bu gün 200 tələbə gəlsə onun 20 tələbə gələcək. Birinci səbəb budur. Aydındır? Amma mən hələ o şərtlə danışaram ki, o müəllim də ordan içisi biləsən ha. Çünki ikinci qrup müəllimlər biləsən nədir? O gün narə bir şeyim şey səni maraqlandı. E, mənim elə bir tələbələrimdən biri, mənim də paket sistemində işləyən də adını çəkmirəm. Çox maraqlı bir şey idi. Orxan müəllim, mən bəzi müəllimlərin məntiqini tutmuşam. Onlar əslində yalan danışmırlar. Onlar əslində aldatmırlar ki, onlar prosta elə bilirlər ki, onların danışdıq ingilis dili belə budur. Yetişirsən. <laughs> ona görə də Qutaranda kurs o o deyir ki, mənə görə budur ingilis dili. Oşəşisən şey mənə görə hə, doğrudan yəni bir az belə dəhşətli bir yağmurluqdur. Amma yəni orada da məntiq var harda. Percy də adam özü-özündə aldadı billərlənlə. Hesab elir ki, bu İngilistdir. Mənim yadıma çəkdiyim, mən şey biz İngiltərədə olanda, getmişdik Delft'in English School-a, bir hə? də başqa bir yerə gedmişdən. International House. Eynən. Ordan məsəl siz götürmüşdünüz onlar kursları necə keçirlər? Biz hətta Bakıdadımsa məsələn bir neçə kurslara girmişim maraq üçün tələbə kimi. E, Mənim mən, mən adım mən gəyəcəm orada kimi. Görək onlar necə de? necə dərs öyrədəcəklər, necə baş salacaqlar. Amma bir dəfə birinə girmişdim, mən dedim tələbəyəm. Mən sual cavab elə didaxlı da məzələləriniz siz. <laughs> <laughs> <səvəsində> sizsiz. Advanced İngiliscə <laughs> sizsiz. Arada-yəhəm baş vaxtımıza olanda ə bəllər eləyir diləşirlər məsəl kursların hə, içizini hə. öyrənmə hətta maraqlıdır görək onlar bəlkə doğrudan da elə bir proqramları var çünki özə yadıma onlar... gələrdi həmin şeydə biz adını çəkmə hansı kursa girmişdik də hə. bu gün Azərbaycanın ən bəlkədən kursuydu mən imina ora girdim tələbə qismində bizə nə edir Rəşad müəllim danışır məndən də yəni hiss edirəm ki danışa bilmirdi yəni Çünki məsələn həmişə tələbə gəlir ondan aşağıdır. Rahat danışılır. Necə üz istəyir göbə basır da axdı. Azənə yuxarı oldu görürəm ki, bu özü də onu cümləni qura bilmir də. Çəkirəm onu ora bura görürəm ki, qura bilmir. Yəni belədir bəli bəzi təəssüf olsun ki. Məsələn o gün bir dostumuz İngiltərədən mənə yazdı. İndi bu bəlkə bir başqa mövzudur. Yəni adam ailə ilə falan gedib də ora. Ya ordadın. Dedi ki, mərhəmə, siz düzdürsünüz. Burdakı ingilis dili başqa ingilis dilidir. Sən bir məsələyə toxundun, nə ki, orada biz o, mən otururdum, baxırdım olar gəlirsəsin. Mən yəni mən İngiltərədə yaşamışam. Mən sənə deyim ki, orada bax bir insan, bax bir azərbaycanlı düşün, yaxınlaşsa Londonda bir kursa desə ki, mən ingilis dili öyrənmək istəyirəm, kurs sistemi ilə söhbət gedir. Ona nə deyəcəklər? Sən hər gün kursa gəlmərsən, həftədə 5 dəfə, gündə 3 saat dərsi olmalıdır və bunun qədər də ən azı evdə işləməlisən də evdə maşında gəzəndə və s. yalnız bu şərtlər artıq birilə öyrənə bilərsən. İndi təsəvvür elə London Londonda olan bir kurs, peşəkar kurslar bunu iddia edirsə. Bəziləri bizim ölkədə 3 aya necə elimlərdə olan müəllim, o necə necə 3 aya öyrətdi. Yani. Hətta kursdan çıxara olduğum vaxta bir restoranda oturanda da yenə yəni ingislərlən bərabər oturacaqsan, ətrafındakı insanla ingislərlələşəcəksən. Yəni, daha hə. çox listening eləmiş olacaqsan. Hə. Buna baxmayaraq yenə hə. yəni səndən gündə 3 saat, 4 saat, saat məşğul olmaq istəyirlər. Yox, yəni bu başqa yol yoxdur. Yəni biləsən nə gedir əşə. Qəbul edən qəbul etsin, başlasın, vaxtını aparmasın. Qəbul etməyəndə qə, gətsin, gətsin, gətsin. Sadəcə itirdiyi zaman pul və hesab olacaq. Əminəm ki, sonra da nəgerin məqsədi ciddidirsə, öyrənməlidirsə, onsuz da gələcək. Ya. videomuz bu gün biraz uzun oldu. İstəyirsiniz, yetunlaşdıraq bəhs edirəm şey bence. Bu, hə, bunlar əsas suallardır. Hə, bu çox yaxşı olan birinci videomuz bir idi bizim. Çox maraqlı oldu. Mən elə görək ki bu format çox da maraqlı oldu. Çünki bu elə deməkdir ki, insanların soruşmaq istədiyi suallardır e. mənə görə. Elə elə deminki dostlar sizə cavab vermiş oldum. Ona görə yenə suallar varsa bizə göndərinlər. Biz növbəti videomuzda həmin suallara toxunaq. Ayso, sizin adınızdan Rəşad, sizin dilinizdən Rəşad danışar, mən də cavab verərəm inşallah və deyirəm ki, faydalı olar hissə yoldaşlar. Allah. Hələlik sağ olun. Sağ ol, görüşərik. Self-study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.